Yeni ilin gəlişi ilə Hyper Servisdə endirim kampaniyasına başlayırıq. Hyper Servisdən sürətlər qutusu yağı aldıqda avadanlıq vasitəsilə dəyişimi tamamilə ödənişsizdir. Ən professional balans avadanlığı Hunter Road Force ilə balans xidməti 15 AZN-dən başlayan qiymətlərlə. Hunter Elite cihazı ilə razval xidməti sedanlar üçün 20, crossoverlər üçün 24, SUV-lar üçün isə 28 AZN təşkil eləyir. Təkərlərin üstündə balans xidməti 22 manatdan başlayan qiymətlərlə. Bütün ölçüdə şinlər tamamilə maya qiymətinə. Akkumulyator alarkən yoxlama, quraşdırılma və diaqnostika tamamilə ödənişsizdir. ADR işləri zamanı kimyəvi təmizləmə və cilalamaya 70% endirim, xidmət haqqı 1000 AZN keçdikdə isə bunlar tamamilə ödənişsiz olur. Salonun kimyəvi təmizlənməsi, mühərrik bölməsinin yuyulması və 3 mərhələli avtoyuma 80 AZN təşkil eləyir. Supportların rənglənməsi, kimyəvi təmizləmə, iki qat cilalama, azonlaşdırılma, montaj və demontaj, mühərrikxananın yuyulması, elektron diaqnostika, texniki baxış, coffee shopdan 10 AZN-lik voucher cəmi 300 AZN təşkil eləyir. Avadanlıq vasitəsilə peç radiatorlarının yuyulmasına 25% endirim. Farsunka və drossellərin avadanlıq vasitəsilə yuyulmasına 20% endirim. Mühərrik endoskopiyasına 30% endirim. Multiservisdə hər hansı xidmət aldıqda mühərrik diaqnostikası, askı sisteminin yoxlanışı, elektronik diaqnostika, batareyaların test cihazı ilə yoxlanışı, qapı rezinlərinin silikonla yağlanması və mayələrin yoxlanışı tamamilə ödənişsizdir. Kampaniya yanvar ayının 20-sinə kimi davam eləyir. Xidmətlərdən yararlanmaq üçün bizə zəng edə yaxud yaza bilərsiniz.